Onlar çok meşhurdular. Onlar çok sevilirler. Onlar çok popülerdiler. Çok değerlidiler. Ama ben aklıma bile getirmezdim ki ne baksa onlardan da şikayet olacak. Ve onlar gelip Ümidvar'a çıkacaklar. Söhbet Şemli ile Söşü'den gelir. Birazdan Ümidvar'da. Özlerinden öğrenmek istiyordum. Şemli müəllim ne baş verir? Bütün tamaşaçılara salamlayıram. Salamlayıram hamınızı. Aslında heç aklımıza gelmezdi ki ne baksa geleceği. Bak biz de bu verilişdə oturacağız. Ama ne ayıraq ne edək tali. Bax belə üzümüzə güldü və bax bu ad da tapa bilmirəm bu insana deyim. Əslində mən özüm çox sivilizovunlu, çox mədəni bir ailədə böyümüş bir insanam. Təbii. Mən hər zaman özümdən böyüklərə, aqsaqqallara, ondan sonra hər zaman bizdən yaşda böyük olanlara biz hörmət eləm. Yalandı, yalandı. Amma bax bu cür şərəfsizlərə, bax üzünə... Ağzını daşıqın be, hörmətlədi daşıqın be. Ayşə ilə maqsaqqal söz verəcəksin. Buyurun. Diri də gəlmir bunu aqsaqqal desin. Hə? Deyanıb bizdən şikayət eləyib, deyanıb nə bilim ərizə yazıb kimə sən, nə qayrı və burnundan gəlsin. Nə sənə bugünə kim elədiklərimiz, hə? Zahar müəllim, üzr istəyirəm. Şəhəm müəllim 14 ildir ki, Vasmoydan aldığı sadəlikdən irəli gəlir bu. Təbii. Bu paltarı əynindən dəyişmir ki, mən sadə adamam. Mən oturub burada Şəminin bizneslərini saysam sizin verilişin vaxtı çatmaz. De de şöşü, de de. Şəmin müəllim, yalan deyirlər, yalancılar. Bir-bir sayacağım, qulaq as görüm. Gör hələ Şəmin müəllimin bu pula ehtiyacı var yoxsa yoxdur. Şəmin müəllim bayağı it boğuşdurur. Ayda 400 oradan gəlir. Sumqayıtda kafe var. Alışlıq bu qabiliyyəti, çox xoş edirəm. Gör bu kişinin, bu boyda tanınmış müğənninin pula ehtiyacı varmı ki? Aqsaqqalı, hansısa kakoyta aqsaqqalı alatsın. Sumqayıtda kolumu atmışsınız. Ayda 800-700 o kafelərdən gəlir. Hələ neftçilərdə 2 dənə dilənçi qoyub, bir 800-də o dilənçilərdən qazanır. Hə, Şəhəm müəllimin ehtiyacı var pula, ay kişi. Şöşü, çox şeyləri ağartma, de efirdir, canlı yayın. Hədi, yaxşı. Bax, haram pullardan. Çox xoş edirəm. Şəhəm müəllimin qazandığı pullardır. Durub gəlib sən burada şikayət edirsən, sənin bığına, saqqalına yaraşar. Atın burada mikrofon təpinə. Çox üzr istəyirəm. Aqsaqqal, çox xoş edirəm. Bax, haqqınızda belə bu ittihamlardırmı, yoxsa siz özünüz bizə şikayətlə müraciət eləmişsiniz, nə baş verir əslində? Zahar müəllim, bax, siz özünüz gördünüz ki, mən aqsaqqallığımı göstərib bayaqdan danışmıram. Mən hər ay 5000, 10000, 15000 göndərirəm bunlara Yekaterinburqdan ki, mənə ev tiksinlər. Ev tiksinlər, indi qozalanda ağzımı danışığımı bilməyəndə gedib o evdə yaşayayım da, mən də neyim, mən də insanam. Ev yoxdur, pulu yeyiblər, gedib qəlyan çəkiblər, şəkil çəkdirib İnstagrama qoyublar, meyliblər, yeyib çiblər, bütün pulu dağıdıblar, evdə yoxdur. Google Map'dan baxmışam, belə qaraltı var, balaca hinə oxşuyur. Ona 120000 pulumu yeyiblər, mən pulumu versinlər, içində maşennikdir. Çox üzr istəyirəm, siz ümumiyyət aqsaqqal, o evinizi, sizin o pulki göndərmişsiniz 120000, deyirsiniz qəlyan çəkiblər, 120000 nə qədər qəlyan çəkiblər deyə bilmərəm, amma hər halda 120000 göndərmişsiniz ev tikməyə, o evi görmüşsünüz özünüz canlı canlı. Yox, yox, evi Aqsaqqal, bəlkə gedib baxasınız, ondan sonra gələsiniz. Mən internetdən baxdım, orada 120000 heç nə yoxdur. Cic-cic, bura pulları səpməklə gəlir. Məni, bax, zar məlim, zar məlim. Kranalı çağıracaq. Zar məlim, sizin axıranı olsun da məni benzinçən bura bıraxmadı. Mən belə gəlmişəm. Sən bizə açıqlama ver görüm, 120000 səndə haldan. Sən o axıranı benzinçən qoydun. Mən bilsədim, kanistirimi götürüb gələrdim bura. Mən qoca adamı burada şey elirsiniz. Telefonları koyun, terk edin üstüne. Terk edin. Kullarınızı da götürebilirsiniz.